bu gün Prezident İlham Əliyev əfv sərəncamı imzalayıb. Sərəncam 154 nəfərə şamil edilib. Onlardan 63 nəfər azadlıqdan məhrum etmə cəzasından azad olunub. 52 nəfərin cəzasının çəkilməmiş hissəsi yarıya dək azaldılıb. Bir nəfər təxirə salınmış cəzadan azad edilib. Bundan əlavə, 28 nəfər elektron qolbaqdan azad edilib. 3 nəfərin elektron qolbaq cəzası yarıya salınıb. Həmçinin islah işlərinə məhkum edilmiş 2 nəfər cəzasının çəkilməmiş hissəsindən azad olunub. Cərimə cəzasına məhkum edilmiş 4 nəfər cəzadan azad olunub. 1 nəfərini isə məhkumluğu üzərindən götürülüb. Əfv olunanların 8-i xarici ölkə vətəndaşıdır.